Özen Aslan'ı öldürenler ne gözlüyorsunuz? Ben ararım seni. Hemen polis et gelene kimi geldi gelince burada da kırıldı. Son nefesini çatırdı. Bəlkə də biz 15 dəfə polisə 102-yə çıxmışıq ki, bizi hədələyir. Hətta mənim yatdığım otağın pəncərəsinə qədər gəlib. Öz anasını öldürənə nə gözləyirsiniz? Öz anasını öldürüb, ey oğlan. Ardısa 16 il bundan qabaq. 16 il idi türmədə idi o insan. 3 dəfə tutulub o insan. Anasını öldürüb. Normal insan da öldü. O anasını öldürüb bir dəfə də türməyə çıxmışdı. 15 ili çəkib təzə gəlmişdi, bu may ayı gəlmişdi. Mən üçünü gördüm. Ayağından da gördüm, kürəyinin arasından da gördüm, qoltuğunun altına da gördüm. Üzə məni elə çatırana kimi gördüm son nəfəsini, da xırıldayır. Araşdırmalarla 1984-cü il təvəllüdlü Abbasov Hüseyn Əsgəroğlu Yeni Qəsəbə ərazisində bacısı 1989-cu il təvəllüdlü Abbasova Səbinə Əsgər qızına bıçaqla xəsarətlər yetirərək qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Faktla bağlı Kərbəcər rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, Hüseyn Abbasov iş üzrə şübhəli şəxs qismində tutulub, ibtidai istintaq davam etdirilir.